Son günlər tikinti materiallarının qiymətində xeyli ucuzlaşma qeyd olunur. Bu əsasən taxta materiallarında özünü göstərib. Bəs qiymət ucuzlaşması tikinti və əmlak bazarına necə təsir edəcək? Bunu sıradakı сюjettdən biləcəksiniz. Sahibkarlar qiymət ucuzlaşmasını mövsümlə əlaqələndirirlər. Bildirirlər ki, qış aylarında tikinti materiallarına tələbat azalır bu da bazarda ucuzlaşmaya gətirib çıxarır. Qiymətlər hələ bir ay da düşüb, hələ bir ay da, bir ay yarım düşüb. Qiymətlərdə də yəni aşağı yendirim var. Qavaqdaşlara baxan yerdə xeylət düşür. Alıcı çox zəifdir. Qəza ilgirindən belə zəif, çox zəif. Yox, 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 he, alıcı yoxdur, alıcı qüvvəsi yoxdur. Qiymətlərin kəskin ucuzlaşması ilə alıcıların sevinci çox çəkmiyəcək. Mütəxəssislər fevral ayından tikinti mövsümündə canlanmanın olacağı, bununla da məhsulların yenidən əvvəlki qiymətə satılacağını deyirlər. İqtisadçı Xalid Kərimli deyir ki, ucuzlaşmanın qeydə alınması qiymətlərin ötən ilinin ilk yarısında baş verən sürətli bahalışmadan sonra meydana gəldi. Xərclərin qarşılanmaması qiymətlərdə azalmanı qaçılmaz etdi. Digər səbəb isə Rus-Ukrayna müharibəsidir. Bu məhsulların Azərbaycan bazarına Rusiyadan e, dəmir yol şəbəkəsi vasitəsilə idxal olduğuna görə bu məhsulların qiymətini həmtə e, bazarında biz e, belə deyək, tikinti bazarında hiss eliyirik. Yəni adi mh, alıcı 6-9 ay bundan əvvəlki qiymətlərlə indiki qiymətləri müqayisə edəndə əhəmiyyətli qiymət düşməsi isə SC-dir. Daşınmaz əmlak üzrə ekspert Nusrat İbrahimov isə bildirdi ki, tikinti materiallarında ucuzlaşma təxminən 15% civarında olarsa, əmlak bazarında 10-12% azalmalar müşahidə ediləcək. Digər tərəfdən də bu aktivliyin azalması da qiymətlərinin, satış qiymətlərinin ilkin mənzil bazarında bir qədər chillovlanmasına, demək, öz təsirini göstərəcək. Bir tərəfdən tikinti materiallarında qiymətin azalması, digər tərəfdən də aktivliyin azalması yəqin ki, Bu 20 manatlı bazarda qiymətlərin bayaq dediyim kimi e, stabilləşməsinə və bir qədər də səkinməsinə səbəb ola bilər. Qeyd edək ki, taxtanın 1 kubmetrinin qiyməti ötən il 430-450 manata idisə, hazırda 330 manata almaq mümkündür. Diktlərin də qiymətində azalma müşahidə olunur. 18 millimetrlik mm diktin qiyməti 40 manatdan 20-25 manata satılır. Ümumiyyətlə taxta və taxtadan hazırlanan materialların qiymətində ucuzlaşma var. Səbinə Siyablu Çingiz Kəmal Space xəbər.